Salam əziz şagirdlər. Bugün sizə loqaritma mövzusunu izah edəcəm. Biz bilirik ki, cəbirdə 7 əməl var. Bunlardan qüvvətə yüksəltmə əməli var ki, loqaritmanı qüvvətə yüksəltmə əməli vasitəsilə təyin edirik. Məsələn, deyirik ki, 2 üstü 5, yəni 2-nin 5-ci dərəcədən qüvvəti bizə verir 32-ni. Sualı belə qoysaq ki, 2-nin neçənci dərəcədən qüvvəti, yəni 2, daha sadə dildə desək, neçə dəfə özü-özünə vurulduqda 32-ni verir. Buradan loqaritma əməlini təyin edirik. Yəni yazırıq ki, loqaritma 2 əsasdan 32, bu da bizə verir 5. Bu adlanır loqaritma əməli. Ümumi şəkildə desək, loqaritma A əsasdan B. Burada B loqaritm 6 ifadə adlanır. Loqaritm 6 ifadə. A isə loqaritmanın əsası. Uşaqlar, loqaritm 6 ifadə həmişə müsbət ədəddir. Yəni B həmişə 0-dan böyükdür. Loqaritmanın əsası da müsbət ədəddir. Eyni zamanda 1-dən fərqlidir. 1-dən fərqlidir. Var onluq loqaritm, var natural loqaritm. Onluq loqaritm LJ açılışı loqaritm 10 əsasdan A deməkdir. Bu onluq loqaritm. Natural loqaritm isə LNA-dır. Bunun açılışı isə loqaritm Y əsasdan A-dır və biz də bilirik ki, Y təqribən 2,7-dir. Bunu da belə yadımızda saxlayaq. Natural loqaritm və ya təbii loqaritm də deyilir bəzi kitablarda. Loqaritmik eyniliklər var. Onları indi sizə deyəcəm. Çalışacağım ki, hər birinə aid sizə bir misal da deyim. Birinci, loqaritm A əsasdan 1 bizə verir 0. Loqaritm A əsasdan 1 bərabərdir 0. Məsələn, loqaritm 5 əsasdan 1, 0, 10 əsasdan 1, 0. Loqaritmin 6 ifadə 1-dirsə, bu loqaritmin cavabı həmişə 0-dır. İkinci, loqaritm A əsasdan A bizə 1 verir. Həmişə. Sadəcə bir xüsusi hal var ki, əgər bu şəkildə verirsə loqaritm 1 əsasdan 1, burada ifadənin mənası yoxdur. Mənası yoxdur. İfadənin mənası yoxdur. İkinci, daha doğrusu üçüncü, loqaritm A əsasdan B üstü n-dirsə əgər, burada n qarşıya keçir. Bu, ümumi mötərizənin üstündə deyil. Bu, çox vaxt səhv salınır. Amma buradakı n ümumi mötərizənin üstündə deyil. Sadəcə olaraq loqaritm 6 ifadənin üzərindədir. N qarşıya keçir. Olur n vur loqaritm A əsasdan B. Məsələn, deyirik ki, tutaq ki, loqaritma 2 əsasdan 3 üstü 5. Bu deməkdir 5 vur loqaritma 2 əsasdan 3. Daha sonra dördüncü, həm A-nın həm B-nin qüvvətləri olarsa, məsəl üçün, loqaritma A üstü n, B üstü m-dirsə, burada olur m böl n loqaritma A əsasdan B. Məsələn, loqaritma 3-ün üstü 4 və 5-in kvadratıdırsa, burada olur 2 böl 4 loqaritma 3 əsasdan 5 və yaxud da 2-də 1 və yaxud da 0,5 loqaritma 3 əsasdan 5. Məncə aydındır. Hər birinə aid bir misal da yadda saxlasaq, mövzu bizə daha rahat yadda qalar. 5-ci isə, yəni buna aid bir çox misallar vermək olar. Siz özünüz də bu şəkildə bir çox misal göstərə bilərsiniz. Bu zaman xassələr də daha yaxşı yadda qalır. 5-ci isə, əgər həm əsasın, həm loqaritm 6-nın üzərindəki ədədlər eynidirsə, məsələn, loqaritm A əsasdan m, A üstü m, B üstü m-dirsə, o zaman dördüncü verdiyimiz qayda ilə burada 1 verdiyinə görə loqaritm A əsasdan B. Yenə buna aid məsələn bir misal deyirəm. Tutaq ki, belə deyək, daha biraz sadə misal deməyək. Məsələn, loqaritma 2 kökdə 2 əsasdan
Tutaq ki 8-də 1. 2 kökdə 2 əsasdan 8-də 1. Bunu necə yazırıq? Bilirik ki, burada belə deyək də 2-ni kökün altına salsaq, oradan 2 üstü qüvvəti, 2-nin qüvvət şəklini göstərsək, burada daha çox vaxt itirmiş olarıq. Amma hər birini eyni dərəcədən qüvvətə yüksəltmək olar. Yəni bunu da kvadrata yüksəltsək. Burada alırıq təbii ki 8. Burada isə alırıq 64-də 1. Loqaritma 8 əsasdan 64-də 1. 64-də 1 də bilirik ki 8-də 1-in kvadratıdır və biz onu 8 üstü -2 şəklində göstərə bilərik. Yazırıq loqaritma 8 əsasdan daha aydın şəkildə yazsam 8-də 1-in kvadratı və yaxud da 8 üstü -2. Bu da olur loqaritm 8 əsasdan 8 üstü -2. Bu da bizə verir -2. Məncə aydındır. Daha sonra bizə deməli 6-cı xassə. 6-cı xassəmiz isə necədir? Deməli A üstü loqaritm B əsasdan C bərabərdir. C üstü loqaritm B əsasdan A-ya. B əsasdan A-ya. Məsələn, misal göstərə bilərik. Tutaq ki, verib 7 üstü loqaritma, belə deyək, 7 əsasdan 3. Bunu yaza bilərik 3 üstü loqaritma 7 əsasdan 7. Bu isə bizə 1 verdiyinə görə olur 3 üstü 1. Bu da olur 3. Məncə aydındır. Daha sonra bu bizdə oldu 6-cı xassə. 7-ci xassə isə deməli 1 böl 7-ci xassəmiz necədir? 1 böl loqaritm A əsasdan B 1 böl loqaritm A əsasdan B bərabərdir loqaritm B əsasdan A-ya. Bu da bir çox misallardır. Ümumiyyətlə ifadələrin hamısı misallar üzərində tətbiq etdikdə daha yaxşı yadda qalır və daha çox istifadə olunur misallarda hər biri. Növbəti dərs izahlarında bunu görəcəksiniz. Məsələn, 1 böl loqaritm 3 əsasdan 2. Bu elə deməkdir, loqaritm 2 əsasdan 3. Eyni şey deməkdir. Daha sonra 8-ci xassəmiz isə bir deməli əsasdan digər əsasa keçmə xassəsidir. Məsələn, loqaritm A əsasdan B-ni biz necə göstərə bilərik? Loqaritm A əsasdan B-ni istənilən bir C əsasına keçdikcə yazırıq loqaritm C əsasdan B böl loqaritm C əsasdan A. Yəni bir əsasdan digər əsasa keçdikdə. Məsələn, tutaq ki, bizə verib ki, LJ 5-dir. Buna aid bir misal deyim sizə. Verib ki, bizə LJ 5-dir. Natural loqaritm. Deməli, LJ 5 A-dır. LJ 3 B-dir. Bizdən isə soruşur ki, loqaritm 5 əsasdan 3-ü tapın. Loqaritm 5 əsasdan 3-ü tapın. LJ biz bilirik ki, onluq loqaritmdir. Bu da onluq loqaritmdir. Deməli, biz buradakı 5-i 10 əsasa keçə bilərik. Yəni, loqaritm 5 əsasdan 3-ü yaza bilərik ki, loqaritm 5 əsasdan 3 bərabərdir. Loqaritm 10 əsasdan 3 böl loqaritm 10 əsasdan 5. 10 əsasdan 3 bizdə B, 10 əsasdan 5 isə bizdə A-dır. B böl A. Bu qədər sadə. Daha sonra toplama və çıxmanın loqaritmasını da göstərsək, deməli, loqaritm A əsasdan B plus loqaritm A əsasdan C 9-cudur bizdə. Loqaritm A əsasdan B plus loqaritm A əsasdan C, daha doğrusu, A əsasdan C eyni əsasdan bizə verir loqaritm A əsasdan B vur C. Çıxması isə bizə bölməsini verir. Məsələn, loqaritm A əsasdan B minus loqaritm A əsasdan C bizə verir loqaritm A əsasdan B böl C.
Bu isə bizdə deməli oldu 10-cu xassə.